Aşpazın müəllim maaşını artıran 3 şey var. Onlar hansılardır? 3 nöqsan deyim, 3 bacarıqları, təmizliyi, gözə maşallah. Kameraya baxaraq danışaq onu. Təmizliyi, bacarığı, götürmə qabiliyyəti, bir də istedadı. Mən ama bir dəfə bir Instagramda o yox fikirlər toplamaq üçün vermişdim ki, aşpazın maaşını artırmaq üçün nələri riayət etmək lazımdır. Yazırlar ki, aşpaz gücü qab yumağı bacarmalıdır. Özür bilmirəm, ən çox yazdım və onu çox like, ürək kimi gəlmişdi. Sizcə düzgündürmü aşpazın qab yumağı? Aşpazın Azərbaycanda o qədər məşhur deyil, amma bu Avropa, dünyada bəli, elə Michelin star otellər, restoranlar var ki, orada qab yuyan aşpazlardır, yəni stüard belə deyək, bizdə stüardlardır Azərbaycanda. Amma Avropada, dünyada elə yenə deyirəm, Michelin restoranlar var ki, orada aşpazlardır. Hər şey, yəni sıfırdan təmizliyi, pişirməyi, qabı yumağı, stolu silməyi, mətbəx silməyi, hamısını aşpazlar eləyir. Siz bildiyinizə görə, bu sualıdır, mən həmişə bir çox vaxt verirəm, hansı ölkələrdə aşpazlara yaxşı maaş verilir? Yaxşı Azərbaycandan başqa. Azərbaycandan başqadır, yəni Türkiyə, Rusiya fərqi yoxdur yəni. Avropa ölkələrində qəşəng maaş verirlər. Bir neçəsini adını çəkin. İsveçdə, İtaliyada, Fransada, Dubayda. Dubayda əlbəttə mənim nə qədər dostlarım, tanışlarım var. Dubayda qəşəng maaş alırlar. Sonra son vaxtlar adı yadımdan çıxdı. Son vaxtlar məşhurlaşıb Avropa ölkəsidir da. Orada da qəşəng maaşlar vəxşi verirlər. Aşpaza yaxşı maaş hər yerdə var. Hər yerdə var, yaxşı. Bəs aşpaz nələri bilsə yaxşı maaşı alır, onu bir dəfə dedi o sual. Yəni 5 dənə yemək adı çəkin ki, aşpaz onu bilsə, bugün gedib bir 1000 manat ödəniş ala bilər. 1000 manat. Yaxşı kebabçı olsan, ən aşağısı kebabçı, yəni 1000 manat, hətta deyək 1200-1500-dən aşağı normal kebabçı deyirəm. Hə, yaxşı demirəm, amma normal kebabçı, yəni ən aşağısı 1200-1500 maaşıdır. Şirniyyatçılarımız, yaxşı şirniyyatçılarımız maşallah qəşəng yeməklər alır, maaş alır. Tava yeməklərinə tələbat çoxdur, Avropa yeməklərinə tələbat çoxdur, fast fooda çoxdur, pizzaya çoxdur, sushiyə çoxdur. Vəbşi ümumiyyətlə Azərbaycanda, hətta dünyada liboy yeməyə tələbat çoxdur. Çünki bu elədir ki, biz 1 yaşından, yəni Allah ömür versin, 100 yaşına kimi yemək yeyirik. Hamı da istəyir yaxşı yesin, yaxşı yerlərdə yesin. Ona görə hər yemək, yəni öz sənəti məncə yaxşı. Bax, bizim burada tələbələrimiz var. 1 ay, 2 ay, 3 ay, hərəsi oxuyurdu. Yəni orada biz 7 ay öyrədirik ki, bir hardasa buna bir peşəyə sahib etdirə bilək. Yanında məsələn qardaşımız var, tələbəmizdir. Artıq neçə aydır burada oxuyursan? 3 aydır. Və bugün o gedib bir rahat bir heç olmasa mən demək istəyirəm ki, bir 700-800 manat maaş alsın. Gedən zaman nələri ilk öncə riayət eləsin? Yəni bir-iki sual vermişik. Bugün restorana gedəndə şeflərimizin biri demişdi, bilməm bəlkə də siz demişdi, ya bir başqa da demişdi. İşə girəndə administrator olsun, müdiriyyət olsun, ona sual verir ki, TikTok'um var, Instagram'um var, əl işlərinə baxmaq istəyir. O onun öz zamanənin tələbi artıq, yəni düzdür, var və əvvəl CV istəyirlərsə, indi deyirlər ki, TikTok'un, Instagram'ın var, baxaq yeməklərin şəkillərinə, videolarına, necə, olan yerlər var, düzdür. Məsələn, mən uşaqlara bugün nəyə öyrətmək istəyirəm? Bir 3 cümlə ilə savadlı aşpaz olmağı göstərmək istəyirəm. Onlardan bir cümlə olaraq nəyi seçərdiniz? Yəni, aşpaz bir işə götürən o adam ona soruşsa ki, yaxşı, 3 aydır təcrübə keçmişsən. Bugün nəyi bilirsən, ilk öncə hansı yeməyin adını çəksin? Bilirəm, çətin bir çox maraqlı sualdır, amma faktdır. Yəni, bugün bizə bir Rəzzət müəllimini işə götürəndə, bir Rəzzəti yanı, məsələn, bir Rəzzətçi yanı bir uşağı hazırlayanda, Rəzzət müəllimin uşağı verdiyi bir sual var, vurma cədvəlini bilirsən. Bəs aşpazlığın vurma cədvəli nədir? Qramlar mı, netto brutto mu?